Azərbaycan diplomatik münasibətlərin qurulması Sarsağın tamamilə məhfillə razılaşmaya gətirib çıxaracaq. Konkret az xəbər verir ki, bu fikirləri erməni politoloq Arman Abovyan öz Facebook səhifəsində yazıb. Siyasi analitikin erməni xalqının Ermənistanın Arsaxın gələcək taleyindən erməni soyqırımından bəhs edən yazısını təqdim edirik. Artıq ilk etirazlar azalıb. İndi bizi nə gözləyir? venda edəcəyimizi dəklikləşdirməliyik. Ya əlimizi, qolumuzu sallayıb tüprüb hər şeydən imtina edib və taleyin ümidinə buraxaq, ya da özümüzdə güc tapıb vətənimizi məhv edənlərə qarşı mübarizənə davam edək. Əslində ölkədə Ermənistanın bir türk vilayətinə çevrilməsinə və ölkənin sistematik şəkildə məhv edilməsinə səs verən bir neçə 100 min insanın olması məni maraqlandırmır. Bu onların seçimidir. Lakin mən əksəriyyətin qərarı ilə boynumu xoşluqla türk qılıncının altına qoymayacağam. Beləliklə bizi nə gözləyir? 1. Türkçülər və Azərbaycanlılar planlı şəkildə Sarsax Respublikasının delegitimliyini təmin edəcəklər. 2. Türkçülər və Azərbaycanlılar planlı şəkildə Ermənistan sərhədinin strateji nöqtələrində sərhəd yüksəkliklərini və ərazilərini işğal edəcək, ərazimizin daha dərinliyinə irəliləyəcəklər. Üç Paşinyan və onun dəstəsi yolların blokadadan çıxarılması ideyasını təbliğ edəcək və Azərbaycan və Türkiyəni Ermənistan ərazisindən birləşdirmək üçün pan-türkist planlarını həyata keçirəcəklər. 4 Paşinyan və komandası Türkiyə və Azərbaycanla münasibətlərin normallaşmasına gedəcəklər. Bu aid dat ideyasından imtina etmək və guya erməni soyqırımı məsələsini araşdırmaq üçün Türklərlə birlikdə tarixçilərdən ibarət ortaq bir komissiya ilə soyqırım məsələsinin tarixə qovuşması deməkdir. Bu da öz növbəsində bizim üçün prinsipiyal olan məsələni beynəlxalq birliyin siyasi gündəmindən çıxarır. Azərbaycanla diplomatik münasibətlərin qurulması Sarxağın müstəqillik hüququndan imtina edilməsini nəzərdə tutur və bu da faktiki Arxağın tamamı ilə məhfilə razılaşmaya gətirib çıxaracaq. Bütün bunlar o demək deyil ki, Türklər və Azərbaycanlılar bizi sakit buraxacaqlar. Əksinə, bu planlar həyata keçirildikdən sonra Ermənistanın cənub sinahu boyunca ərazilərini və gələcəkdə ölkənin bütün ərazisini parçalamağa çalışacaqlar. İndi sual budur. Bütün bunlara hazırıq mı? Laqeyd yanaşacağıq yoxsa yenə də küçədən yüksək kabinetlərə qədər bütün mümkün yerlərdə Ona qarşı mübarizə aparmaq üçün bu qədər iradəmiz olacaq. Sizi bilmirəm, amma mən hər şeyi təkrarlayacağam. Ermənistan cəmiyyətinin bir hissəsinin intihara razı olması məni maraqlandırmır. Mən razı olmayacağam və mən mübarizəmi aparacağam.